Salam əzizlərim mənim. Ləzzət şifrə kanalına yenidən xoş gəlmisiniz. Bu gün isəyirəm ki, qışa hazırlıq olaraq badımcan turşusu hazırlayım. İsədim bu resepti də sizinlə bölüşüm. Birdən fikirləşərsiniz ki, turşu hazırlamağa nə var ki? Xeyr, heç də belə deyil. İnanın ki, badımcan turşusunun elə sirləri var ki, onları əməl eləməsənsiz, turşunuz mütləq çürüyəcək. Mən də bu sirləri mətbəxdə peşəkar olan rəhmətli nənəmdən öyrənmişəm. Bu sirləri bilmək istəyirsiniz? Əgər bilmək istəyirsinizsə, gəlin işə başlayaq. İlk əvvəl badımcanın yarpaqlarını təmizləyirik. Burda badımcan turşusunun ən vacib sirlərindən budur ki, badımcanı təmizləyərkən bəndəm hissəsini çalı şun ki, səliqə ilə üstdən kəsin. Yəni ancaq yaşıl hissələri kəsilsin. Əgər ətindən kəsərsüzsə, yəni badımقانı üç sisəsinə bir balacı da dərindən götürsüz, həmin vaxtda badımقانın turşu çürüyəcək. Ba yenə sizə göstərərəm necə səliqə ilə kəsilir. Badımقانları təmiz elidəndən sonra bıçaqla ortadan kesiyə açırıq. Və qayğı duzu ilə düzləyirik. Bütün badımcanların içərinə yarım çay qaşığından da az qayıduz ət qoyuruq. Bütün badımcanları tuzladıq, yarım saatlıq qoyuruq dincəlmək ki, acı soyunu buraxsın. Qazana 3 litr su əlavə etmişəm, suyu içərinə 9 xorək qaşığı duz əlavə edirəm. Yəni 1 litr suya 3 xorək qaşığı duz gedir. Baxırıq ki, suyumuz qaynar formaya düşüb. Duzlanmış badımcanları əlavə elədik qazanın içərisinə. Düz 15 dəqiqə badımcanları pörçürük, çünki badımcanlar yumşaq olanda dadlı olur. Az qaynaanda rezin kimi olur. İndi badımcanların biz bişməsini yoxlayırıq. Badımcanı ən gec bişən yeri onun baş hissəsidir. Əlimizlə yoxlayırıq. Əgər barmağımızla badımcanı başsız, az da olsa əzilirsə, Deməli badımcan yaxşı pörtünüb. Badımcanları yığa bilərik. Badımcanları hamısını aş üzərinə qoyuruq. İndi ikinci hissə badımcanları əlavə edəcək qazana. Ona görə əlavə 1 xorə qaşığı duz əlavə etdik. Və yenidən badımcanları qazana əlavə edirəb 15 dəqiqə yenidən pörtürük. Artıq 15 dəqiqə keşliyim. Yeni badımcanları yoxlayırıq. Badımcan yaxşıca yumuşalib. Və yenidən aş qızzənini yığırıq. Bütün pörtülmüş badımcanları aş qızzənə yığdım. Üzərinə bir iri bulud qoyuram. Və üzərinə böyük bir qazan. İki dolu su ilə böyük bir qazan qoyuruq ki, badımcanlar sıxılsın. Həmin vaxtı badımcanlar yaxşıca sıxılır, canında ola acı suyunu buraxır. Badımcanlar tam 1 gün aş düzəndə qalıb, suularını tam süzüb əldilər. Badımcanı içliyini hazırlamaqdan ötrə bizə sarımsaq, kərəviz, cəfəri, nanə və qarışıq bibərlər lazımdır. Artıq bir gün keçdi, badımcanlarımızın suyunu tam süzüblər. İçliyini qoya bilərik. Badımcanlara içliklərini qoyduq, balonu yığmaq üçün tam hazırdı. Badımcanlar küləməsin deyə baş hissəsini duza batırırıq. Bu da ən vacib sirlərindən biridir. İndi isə üçüncü vacib sirri deyim ki, balona badımcanları necə yığmaq lazımdır? Bax, belə ucuca badımcanları qoymaq olmaz. Badımcanları həmişə balonu elə yığın ki, birinin baş hissəsi digərinin arxa hissəsinə düşsün. Belə də badımcanlarımız çülməz. Və badımcanları balonu yığımağa başlayırıq. Və dediyim kimi, dediyim qaydada yığırıq. Balonumuz artıq hazırdır, üzərinə sirke əlavə edib doldururuq. Maşallah, badımcanlarımız hazırdır. Qapağını mən gördüyünüz kimi bağlamadım, açıq qoydum. Altına da bir dimçə qoymuşam. Əzizlərim mənim, nəhayət ki, badımcan turşumuz hazır oldu. Maşallah, elə indidən çox iştah açıcı görsənirlər. Bir sirrini də sizə qeyd edeyim ki, əgər hazırladığınız badımcan 5 kq-dan çox olarsa, məsələn, elələri var ki, badımcan turşusunu çox xoşlayır. Neçə balon qoyur? Məsələn, 10 kq, 20 kq badımcan hazırlayırsınız. Ona qeyd edeyim ki, siz badımcanları pörtmeydən ötəri suyu təzə dəyişdirməlisiz. Məsələn, 4 kq badımcanı pörtlədikdən sonra suyu tullayın. Yenidən təmiz su qoyub içərisinə duz əlavə eləyin. Çünki badımcan pörtüldükcə bütün acılığını suya buraxır. Yeni badımcanları əlavə eləməyən həmin badımcanlar sonra da acılığını buraxa bilməz. Ona görə də təmiz su qayna duyun ki, badımcanlarınız yaxşı pörtülsün, acılıqlarını da buraxsın. Əzizlərim mənim, bu günlük bu qədər. Əgər bəyəndinizsə like verin. Abunə olmanızı gözləyirəm. Sağ olun. Sağlıqla qalın. Yeni videolarda görüşənə qədər.